Ermənilər evlərini istədiyi qiymətə satdılar. Hər bir. Amma bizim evlərin demək olar ki, bura gələn əhalinin 90%-nin evləri pulsuz qaldı. Eləsi vardı, elə ancaq canın qaçdı gəldi. And olsun. Baba bu Yeğnazar bizim Əzbəyev rayonunu demirəm. Bizim Əzbəyev rayonunu evlərin veşlərini götürdü gəldi. Mən onu deyirəm. Amma Yeğnazar rayonunun elə kəndləri vardı ki, ancaq canların qaçdılar. Samasval zil maşınla qaçdı. Onların şəxsən qadınları mən gördüm o 88-ci ildə biz burdan Naxçıvana gələndə. Əlləri xəmirli elə çörə bişirdilər yerdə qaçmışdılar. Biz məsələn dağın Naxçıvanla əlaqəmiz də vardı. Amma o birilərinə çox böyük işgəncələr vermişlər. Bütün pulların əlində. Bankdakı aldıqları pulları bunları aldatmışlar gəlin pullarınızı götürün. Bunlar gedib bankdan pullarını çıxardan vaxtı orada avtobusları mühasirəyə alıb bütün qəpiyinə qədər əllərinə, bütün qadınların qızıl əşyalarının hamısını əllərinə almışlar. Gəlib deyirlərə çıxın gedin. Qar qapını kəsib getmək mümkün yox nəyir. Bir kənddən köçürdülər başqa bir kəndə. O kənddə bizim ərazidə yeməli 80 ev idik. 80 ev yavaş-yavaş seyrəldi, yerdə qaldıq 10 ev. 10 evi yerlə tərpətməyə heç bir şərait olmadı. Nə bizdə kömək oldu, nə maşın oldu, nə heç bir şey. Keçmiş Cumartı kəndi var. O kəndə köçürdülər, o kənddə də məskunlaşdı 5-6 gün. Ondan sonra gəldilər bizi məcburi surətdə dedi çıxın. Gəlirdilər, baskın eləyirdilər, deyirdilər. Erməni biri mənə dedi ki, bilirsən nə var, çıxın cəhənnəm olun. Gedin, hə. Dedi ki, 10 dənə müsulman Azərbaycanlı bərabərdir bir erməniyə. Dizi, əlim, ayağım dizə dəyməmiş, burdan tez olun, çıxın gedin. Evlərdə hər şey qaldı, hər şey qaldı.